ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد رياض الصالحين كتاب 194. bölüm ön səhvin fəziləti və səhvlərin düz tutulması və sıx tutulmasının fəziləti haqqında bölüm 1091-ci hədisdə qalmışıq. Hədis İbn Ömər radiyallahu anhumədən rivayət olunur. Ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Aqimu sufufə və hədu beynəl mənəkib. Deyir, səhvlərinizi düzgün tutun. Çiyinlərinizi də eyni səviyyədə olsun, yəni bərabər olsun. Və suddul xələl və səhvlərdəki boşluqları doldurun. Və linu bi əydi ixvanikum. Səhvi düzəltmək üçün əlinizdən tutub çəkən qardaşlarınıza yumuşaq davranın. Yəni önə və yaxud geriyə çəkmək istədiyi zaman, yəni buna görə istənməyin. Yəni yumşaq davranın. Və la təzəru furucatin liş-şeytan və şeytan üçün boşluqlar buraxmayın. Və men vasala saffan vasalahullah. Yəni kim səfdəki boşluğu doldurarsa, birləşdirərsə Allah Taala'nın rəhməti ona yetişər. Və mən qata'a saffən qata'ahullah. Və kim də boşluq buraxarsa Allah da ondan rəhmətini kəsər. Növbəti hədis yenə Ənəs radiyallahu anhudan gəlir. Ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Russu sufufəkum və səhflərinizi sux tutun. Və qaribu beynəhə və yaxınlaşdırın. Və hədu bil ə'naq və boyunlarınızı da düz tutun. Fə vəllədi nəfsi biyədihi inni lə'ara şeytana yədxulu min xələli saffi kəənnəhə əl-həzəfu və yaxud əl-həzfu. Və buyurur ki, canım əlində olan Allaha and olsun ki, şübhəsiz mən səhflərin açıq yerlərindən, o boş yerlərindən şeytanın qara quzu kimi girdiyini görürəm. Yəni, quzunun, yəni girdiyi kimi mən də şeytanın o aralardan girdiyini görürəm. Və 1093-cü hədis Ənəs radiyallahu anhudan Ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, ətim mussaffəl müqaddəm, ön səhvi tamamlayın, thumməlləzi yəliyi, sonra ondan sonra gələni fəmə kəni min naqsin fəliyəkun fi saffil muaxxar. Hər hansı bir naqislik olarsa o axır səhvdə, son səhvdə olsun. Və bu bölümdə 2 minişəz yaxşı, bunların şərhinə götürək. Müəllif rahimeullah bu hədisləri bu bölümə dəlil olaraq gətirmişdir. Və onlardan birincisində səhvləri düzəldin. Vahadu beynəl mənəkib və həmçin çiyinlərinizə düz tutun. Əgər belə olarsa səhvlərin düzlüyü və sıxlığı hasil olur. Və həmçinin və suddul xələl və arada olan boşluqları doldurun. Yəni məsafə buraxmayın. Valinu bi əydi ixvanikum və qardaşlarınızın əlindən yumuşaq tutun. Əgər sizi səhvi düzəltməyə çağırarsa və yaxud irəli və yaxud geri çəkilməyə və yaxud yaxınlaşmağa çağırarsa, yəni insan boyun qaçırmamalı, imtina etməməlidir. Və lə tədaru xurucatin liş-şeytan və şeytana da boşluqlar buraxmayın. Çünki belə boşluqlardan şeytan daxil olur. Necə ki, sonrakı hədisdə bunu götürdük. Və boşluqların da olması, artıq neçə hədisdə keçdi ki, qəlblərin də ayrılmasına gətirib çıxardır. Qəlblərin ayrılmasına, yəni qəlblərin də bir-birinə qarşı ədavətin, kin-kudurətin yaranmasına səbəb olur.
Ve sonra buyurur ki, o men vasala safen vasalahullah, o men qata safen qata'ahullah. Yani kim səfi birləşdirərsə, Allah Teala ona öz rəhmətini yetişdirər və kim kəsərsə, Allah Teala onu kəsər, yəni rəhmətindən. Və bu da sözsüz ki, bu formada gəlməsi, hətta ola bilər ki, dua formasında gəlir, səhvlərin düzəldilməsinin vacibliyinə dəlalət edir. Yəni, bu yüngül məsələ deyil. Yəni, bəzilər gətirir ki, yəni, səhvlərin düzəldilməsi müstəhəbdir. Amma bu hədislər isə dəlalət edir ki, səhvlərin düzəldilməsi vacib olan məsələdir. Mən vasala safən vasalahullah, kim bir səhvi birləşdirərsə, Allah Teala ona yetişdirər, onu birləşdirər. Yəni, ona öz lütfünü, öz səxavətini, öz rəhmətini ona yetişdirər. Və mən qata'a safən qata'ahullah, və kim kəsərsə, Allah Teala öz yardımını, öz mərhəmətini kəsər və bu da açıq aydın, yəni bu cür şiddətli gəlməsi bunun vacibliyinə, yəni səhvlərin düzəldilməsinin vacibliyinə dəlalət edir. Yəni belə baxanda yəni böyük məsələ kimi görsənmir, amma bunun üzərinə qədər ixtilafların yaranmasına səbəb olur, yəni qəlblərin bir-birindən ayrılmasına. Və bu da dəlalət edir ki, yəni ilm əhlindən bəzi deyir ki, لَا يَجُدُ الْاِنْسَانِ حِينَ مِيَتِي وَالصَّفُ وَقَدْ اِكْتَمَلْ اَنْ يَجُرَّ اَحَدُ الْمُصَلِّ يُصَلِّ مَعَهُ. Bu da mühüm məsələ və çox vaxt sual verilən məsələlərdən biridir ki, əgər yəni bir insan gəlib namaza qoşulmaq istəyir və görür ki, təkdir və ön səhv tamamlanıb və ön səhvdən deyir, kimisə çəkə bilməz. Bax, bu hədisə görə, yəni ön səhvdən kimisə geri arxaya çəkə bilməz. Çünki hədisdə gəlir ki, la salatə lillədi xalfəs-saf. Yəni səhvin arxasında duran və yaxud başqa rivayət, la salatə lillimunfəridin xalfəs-saf. Yəni səhvin arxasında tək duranın namazı yoxdur. Yəni bu insan tək durmaq istəmir, çəkmək istəyir. Çəkmək də olmaz, tək qılmaq da olmaz. Onda nə etməlidir? Deməli, bu hədisdə keçir ki, kim səhvi qırarsa. Deməli, çəkməsi səhvi qırmaq sayılır. Ona görə çəkmək qadağandır. O gözləməlidir səhvlərin düzəldilməsini və əgər boşluq varsa, yəni səhvə keçə bilər. Yəni, yoxdursa, kiminsə gəlməsini gözləməlidir. Yəni, çöldən başqa birisinin gəlməsini gözləməlidir ki, onunla birgə səhvə dursun. Çünki bu hədisdə şiddətlidir ki, yəni səhvin arxasında tək duranın namazı yoxdur. Yəni, burada da sözü ixtilaflar var. Yəni, lə salatə deyildiyi zaman namazı yoxdur. Yəni, namazı kamildir, yoxsa namazı batildir. Yəni, bəzilər ümumiyyətlə deyir ki, hər hansı bir halda batildir. Bəzilər deyir ki, batil deyil, yəni namazı naqis olur. Və bəzilər təfsilat verir ki, əgər ön səhvdə yer olduğu halda arxada tək qılarsa batildir. Yox, yer olmadığı halda tək qılarsa, onda bu icazəlidir, batil deyil. Və yəni İbn Seymin Rahimullah bu görüşü gətirir ki, belə olarsa icazəlidir. Yəni, nə vaxt batil olur? Yəni, ön səhvdə yer olduğu halda bir insan arxada tək qılarsa, namazı səhih deyil. Amma bəziləri, yenə alimlərdə bəziləri deyir ki, burada məsələ şiddətli gəlir. Onun namazı yoxdur gəlir. Yoxdur gəlir. Ona görə insan deyir, namazını deyir, təhlükəyə atmamalıdır. Yəni, hətta görsə, kimsə gəlsə qılır, gəlməsə, yəni qılmır. Və öndəkini də götürdü ki, ön səhvdən də çəkmək olmaz. Və növbəti hədisdə götürdü ki, Ənəs radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Rus susufuf və qaribu beynəhə, səhvləri düzəldin və yaxın tutun, və hədu bil anaq və boyunlarınızı çiyinlərinizə düz tutun, və vallədi nəfsi biyyət, nəfsim əlində olunan and olsun ki, inni ləyərə şeytan yədxulu min xəlfi saf kə ənnəhə əl-hədəfu. Mən, vallahi, canım əlində olan and olsun ki, yəni şeytanın səhvin arxasından qara quzunun keçdiyi kimi keçdiyini görürəm. Yəni, burada hədf və yaxud hədəf, yəni,
qoyunun balacalarına deyil, yəni quzulara deyilir. Yəni elə bil ki, şeytan da səhvlərin arasından o formada keçir. Və sözsüz şeytanın da keçməsi insanı namazına təsir edir. Çünki onun səbəbi ilə vəsvəsə hasil olur insanda və sonra insan namaz qılır və nə qıldığını, necə qıldığını bilmir. Çünki qəlbi məşğul olur. Və yaxud da imam oxuyur, imamın nə oxuduğunu bilmir. Və ona görə Peyğəmbər s.ə.v. deyərdi ki, Aqimus sufuf, səhvləri düzəldin. Və hədu beynəl mənəkib və çiyinləri düz tutun. Və suddul xələl və həmçinin boşluqları doldurun. Deməli, bu üçü də əmir formasındadır. Bunların hamısı əmirdir və qayda da belədir ki, əmir vacibliyə dəlalət edir. Əgər əmir gəlibsə, əmir vacibliyə dəlalət edir. Yəni, onu aşağı salan, müstəhəbliyə salan başqa bir dəlil gəlmədikcə. Deməli, burada keçir ki, mən deyir, şeytanın qara quzunun keçdiyi kimi keçdiyini görürəm. Başqa hədisdə də Peyğəmbər s.ə.v. deyir ki, mən arxadan dizisi görürəm. Və bütün bunlar hamısı Peyğəmbər s.ə.v. möcüzələrindən sayılır. Möcüzələrindən sayılır, yəni onun şeytanın necə keçdiyini görməsi və yaxud da önü qibləyə olduğu halda arxadakıları görməsi, bu da həmçinin möcüzələrdən sayılır. Növbəti hədis, ətim mussaffəl müqaddəm, ön səfi tamamlayın, thumməllədi yəli, sonra ondan sonra gələni, və məkəni min naqsin fəl yəkun fi saffil müaxxar, hər hansı bir naqislik olarsa, o da arxa səfdə olsun, yəni ön səfdə olmasın. Deməli, səfləri düzəltməyə başlayarkən ön səflərdən başlamaq lazım, sonra ikinci səfə keçmək, sonra üçüncü və beləliklə, tədricən tamamlanmalıdır. İnsanlar səhvləri belə doldurmalıdırlar. Hər hansı bir naqislik olarsa, arxada olmalıdır. Və bəzən də belə bir hal Məscidül Haramda məşəqqətə görə düşə bilər. Çünki orada bəzən görürsən ki, səhvlər arasında da böyük bir məsafələr olur və onların hamısını da doldurmaq məşəqqət olur, çətinlik olur. Və ona görə, yəni məşəqqətə görə istisnalar ola bilər. Amma belə balaca məscidlərdə gərək mütləq bu məsələlərə diqqət yetirilsin. Yəni, səhlənkarlıq olmamalıdır. Və sonraki hədisdə isə gəlir ki, qalə Rasulullah s.a.v. Aişə radiyallahu anhədən İnnə Allah və mələkətə yusallun alə məyəmini sufuf. Allah Teala və mələkləri səhflərin sağ tərəfinə salavat edər. Yəni, Allah Teala'nın salavatı tərifidir, mələklərin isə dua və yaxud istiğfarıdır. Amma hədis zəifdir. Hədis zəifdir. Səhfin sağına salavat edər, tərifləyər və yaxud mələklər dua edər səhfin sağını. Yəni, bu zəifdir. Amma bundan öncə götürdük ki, yəni, ön səhfə gəlib bu fəzilət. Yəni, səhfin sağına yox. Çünki başqa rəvayətdə də gəlir ki, İnnə Allah və mələkət yusallunə aləllədin yasılunə sufuf. Yəni, Allah-u Teala və mələkləri səhvləri birləşdirənlərə salavat edər. Deməli, səhvlərin sağına salavat edər hədisi zəifdir. Amma səhvlərin sağın, ümumiyyətlə, o sağın təzilə digər dəlillərə əsasən var. Və Baray radiyallahu anhə gəlir ki, Künnə idə salləyinə xalfə Rasulləyə sallallahu aleyhi və səhə əhbəbnə ənə künnə ən yəminihi. Biz Peyğəmbər sallallahu aleyhi və səlləmin arxasında namaz qıldığımız zaman onun sağında olmağı istəyərdik. Nə üçün? Qalə yuqbilu aleynə bi vacihi və üzü ilə bizə tərəf yönələrdi və sonra belə deyə Rabbi qini ədəbəkə yəvmə təbəəthu əv təcmə ibadək. Ey Rəbbim, qullarını cəm etdiyin gün, qullarını diriltdiyin gün məni əzabdan qoru. Deməli, bu dua səhihdir, səhih müslümdə keçir. Deməli, salamdan sonra bu duanın deyilməsi varid olub. Həmçinin bu dua yatarkən də üç dəfə deyilir. Rabbi qini ədəbəkə
يَوْمَ تَبْعَثُ عِبَادَكَ 3 defa. Allahümme kıni azabeke يَوْمَ تَبْعَثُ عِبَادَكَ Allahümme kıni azabeke يَوْمَ تَبْعَثُ عِبَادَكَ Yani kıyamet günü, kullarını cem ettiğin gün, dirilttiğin gün beni azabından korur. Çünkü bu dualar mühimdir. Bir hadiste gelir ki, İbn-i Cüd'an çok hayırxah insan olur cahiliyet dövründe. Ve onun hakkında soruşulur. Mesela onun o kadar ettiği yaxşı əməllər necə olacaq? Peygamber sallallahu aleyhi ve sellem deyir ki, o bir dəfə yaxud da bir gün olsa demedi ki, Rabbi gfirli xatiyyəti yevməddin. Ey Rabbim, qiyamət günü mənim günahımı bağışla. Yəni bir dəfə olsa demedi. Deməli, insan iman gətirməyibsə, onun etdiyi yaxşılıqların ona faydası ahirətdə olmur. Dünyada ola bilər, amma ahirətdə yəni olmur. Ona görə belə dualar yəni mühümdür. İnsan qiyamət günü əzabdan qorunması, qiyamət günü günahların bağışlanmasını Rəbbindən istəməsi. Deməli, burada gəlir sahabələr Peyğəmbər s.ə.v sağında olmağını istəyərdilər. Üzü ilə onlara tərəf yönələrdi. Yəni burada açıq aydın deyil, yəni sağ tərəfdən çevrilməsi. Çünki bəzi rivayətlərə görə Peyğəmbər sallallahu əleyhi və səlləm yəni sağ tərəfdən də insanlara tərəf çevrilərdi və həmçinin sol tərəfdən də çevrilməsi varid olmuşdur. Və bu bölümdə sonuncu hədis isə Əbu Hüreyrə rəziyallahu anhdan gəlir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Vasitul imamə və suddul xəlal." İmamı ortalayın və boşluqları doldurun. Bu hədis də zəifdir. Bu hədis də zəifdir, amma ümumi olan odur ki, imam ortada olmalıdır. Ümumi olan imam var. Bəzən görsən ki, o sağ tərəf fəzilətinə görə deyil, bəzi məsələyə gəlirsən, imamın arxasında bir neçə nəfər var, yerdə qalan hamısı sağdadır. Yəni, sağ tərəfə düzülüblər. Və ona görə, yəni, hədis olaraq bu, vasitul imam, imamı ortalayın, yəni, hədisi zəifdir. Amma digər dəlillərə əsasən isə, yəni imamın ortada olmasına dəlalət edən dəlillər vardır. Amma bu rəvayət olaraq, bu formada, əmir formasında zəifdir. Yəni bu hədislərin də faydalarını götürək. Deməli, birinci hədisin faydalarına istihbab təsviyyəti əs-sufuf və iqamətihə və təras bin mələk və əqdəm. Səhvləri düzəltməyin müstəhəvliyi və həmçinin sıx tutmaq çinlərlə və ayaqlarla və həmçinin qeyd olundu ki, səhvlərin düzlüyü topuqlarla olur. Yəni, bəzən görsən, barmaq ucları ilə düzəldirlər, səhvlərin düzlüyü topuqlarla. Ola belə bir kiminsə ayağı uzundur, kiminsə qısadır. Ona görə topuqla götürülməli. Səhvlərin düzlüyü topuqlarla götürülür. İstihbab təsviyyətü suhu və iqamətiyə Əşşeytan yəli cümləl xələl yusidə qulubəl musallin. Deməli, şeytan hədisə gəlir ki, aralardan keçir. Nə üçün deyim? Namaz qılanların qəlbini körləmək üçün. Deməli, boşluqlar olarsa, istəyirsəm, namaz qılanların qəlbi məşğul olur. İmam nə oxuduğunu və yaxud da özü nə oxuduğunu artıq bilmir. Yənbəqi ən yasıləl muslimu mə əmarallahu bihi ən yusal. Yəni, müsəlmana vacibdir ki, Allah Teala'nın birləşdirilməsini əmr etdiyi şeyləri birləşdirsin. Allah Teala Quranda da Ra'd surəsində onları tərifləyir. Əllədini yasılunə mə əmarallahu ən yusal. O kəslər ki, Allah Teala'nın birləşdirməsini əmr etdiyi şeyi birləşdirirlər. Yəni, əsasən birləşdirmək, qohumluq əlaqələrin birləşdirilməsi keçir və həmçinin də burada da səhvlərin birləşdirilməsi. Və min zəlikə vasluq sufu, həmçinin bu birləşdirməyə daxildir, səhvlərin birləşdirilməsi və arada olan boşluqların doldurulması. Və tadıyıq alə şeytan və şeytanı sıxışdırmaq, şeytana rahatlıq verməmək. Və mən xalifə əmrallah fəhvə alə şəfə cürufin har. Kim Allahın əmrinə qarşı olarsa, o insan uçurumun kənarındadır. Allahın əmrinə qarşı çıxan uçurumun kənarındadır. Sonraki hədisin faydalarından yənbəğ rəsusufu vəl müqarabə beynəhə bil mühədə beynəl əqdən vəl mənəkib. Demək, səhvlər düz tutmaq və sıx tutulmalıdır ayaqlarla, çiyinlərlə. Bəyənil illəlləti min əclihə əmara Rasulullah s.ə.v. bir rəsusufu və iqaməti vəl müqarabə beynəli keylə təbqə
furcli şeytan li ennehu yedhulu minha. Deməli burada Peyğəmbər sallallahu aleyhi ve sellemin səhvləri sıx tutmağı əmr etməsi və düzəldilməsini əmr etməsindən ortaya çıxan hikmət, onun səbəbi ona görədir ki, şeytana orada qalmaq üçün yer olmasın, boşluq olmasın. Yəni şeytanın daxil olması üçün yer qalmasın. Təsviyyətü sufu min məqami'i şeytan əlləti tubtil vəsvəsətə və tudəmmiru keydəhu və təhriqu cündəhu və təruddu şərr ləzi indəhu. Deməli, səhvlərin düzəldilməsi şeytana qarşı bir toppuzdur, bir zərbədir. Və bununla onun yəni vəsvəsəsi yoxa çıxır və həmçinin onun hiləsi dağıdılır, onun qoşunu, əskərləri yandırılır və həmçinin hiləsi, şərri də geri çevrilir. Vaqad Fəssal və Şeyh gətirir bunu ayrıca kitabda da Məqami Şeytan kitabında geniş izah etmişəm. Və həmçinin ondan sonra hədisin faydalarını yecibu itməmu saffil müqaddəm thumməlləri yəli. Yəni vacibdir ki, birinci ön səhvin tamamlanması sonra ondan sonra gələn. Ənnaqsu yənbəğən yəkunə fissafil mütəəxir. Əgər naqislik olarsa, bu arxa səhvdə olmalıdır. Hətta yetəsən əli məncə əməsbuqan ən yəltəxiqə bir salat. Çünki sonra gələndən rahat namaza qoşula bilsin. Gecikən namaza qoşula bilsin. Səhvin sağ tərəfinə duanın olunması götürdük ki, bu zəifdir, şəzdir. Və götürürsə, bu isnadla səhi olan isə Allah-u Teala və mələkləri səhvləri birləşdirənlərə salavat edir. Yəni, bu isə səhidir. Və həmçinin burada faydalardan imamın arxasında namaz qılmağı müstəhəbliyi, sonra sağ tərəf. Minə sünnəti ən yuqbilə imam bi vəci aləl-müsallim bədə təslim. Və sünnədəndir ki, imamın üzü ilə insanlara tərəf çevrilməsi salamdan sonra. Yəni, bəzilə görsən, belə yarımçıq çevrilir. Üzü ilə yox. Demək, Peyğəmbər salasının mafikən sünnə nədir? Sünnədir ki, imamın tam üzü ilə namaz qılanlara tərəf, məmumlara tərəf çevrilməsi. Yəni, bəzən insan deyə bilər ki, burada nə var ki, amma sünnədir. Demək, hər bir sünnədə də bərəkət var, xeyir vardır. Və həmçinin fərzdən sonra olunan zikirlərdən Allahummə qini əzəbəkə yəvmə təvəəf ibadək. Deməli, fərzdən sonra olunan zikirlərdən biri də Allahım əzabından qoru qullarını diriltdiyin gün. Qullarını cəm etdiyin gün, diriltdiyin gün əzabından qoru. Və həmçinin faydalardan boşluqları doldurmaq vacibdir ki, şeytan o boşluqlardan, aralardan girməsin. Hələlik bununla kifayətlənir. İnşallah suallar varsa suallara keçirik. Sual verilir ki, səfərdə vitir və sübhün sünnə namazını qılmaq olarmı? Bəli, səfərdə ratibələrdən sübhün sünnəsi qılınır və həmçinin vitir qılın. Digər ratibələr qılınmır. Yəni, zöhrün sünnələri, məğribin sünnəsi, işanın sünnəsi bunlar qılınmır. Sual verilir ki, niqabı açmağın hökmü nədir? Yəni, baxır o qadın niqabı, yəni, bağlayarkən etiqadı nə olub? Əgər vacib görürsə, onu açması artıq günahdır. Vacib görürsə. Yox, müstəhəb görürsə, yenə xeyirdən məhrum olmasıdır. Yəni, ən azı ixtilaf var, ən azı müstəhəbdir, gərək açmasın. İpotekaya ev götürmək olunmaz, faiz olduğuna görə bilirəm. Bəs faiz gəlmədən hər ay vaxtı-vaxtında ödənişlə də günahdırmı? Əgər o da qol çəkirsənsə, deməli bu icazəli deyil. Yəni, çünki sən bilmirsən vaxtı-vaxtında ödəyə biləcəksən, bilməyəcəksən. Çünki insan da sağlam da işləyir, sonra xəstələnə bilər. O xəstəlik insanı soruşaraq gəlmir ki. Soruşmadan gəlir xəstəliklər. Və ona görə şəriət bütün bunların hamısını bildirib ki, insanlar gərək diqqətli olsun, belə günah olan işlərə girməsinlər.
Sual verilir ki, insanı namaz kıldığı yerden, yəni ayaqlarının qoyduğu yerden üç dirsek o tərəfə insan keçsə, namaz kılınan qabağından keçmiş sayılır mı? Axı oradan üç dirsek elə səcdə edilən yerə kimidir? Yəni üç dirsek, ayaq üstə durduğun zaman üç dirsek, yəni baş qoyan yerden sutraya qədər isə bir qoyun keçən məsafə olmalıdır. Ayaq üstə durduğun zaman üç dirsek, ama başını səcdəyə qoyduğun zaman isə sutra ilə səcdə yeri arasında bir qoyun keçən məsafə olmalıdır. Ve o tərəfdən keçərsə, yəni bura aiddir. Ama əsasən namaz qılan insan özü gərək ehtiyatını tutsun. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İzə sallə əhədukum fəliyyəttəxid sutratan, yəni sizdən biri namaz qıldığı zaman sutra götürsün, vəliyyədunu minhə və sutraya yaxınlaşsın, əmir formasında gəlir. Çünki yəni sutranın olmaması da alimlər gətirir ki, namaza təsir edir, yəni xuşunun itməsinə səbəbdir. Ona görə əgər insan deyir, xuşu əldə etmək istəyirsə, gərək sutranın arxasında namaz qılsın. Ayaqqabı əsasən ayaqların arasında olur. Ayaqqabı ayaqların arasında qoyulur. Amma sutra qoyulması ümumiyyən alimlər onu bəyənməyib, ayaqqabının sutra qoyulmasını. Sual verir ki, səcdədə 5 dəfə Subhan Rabbiyəl Alə demək olar mı? 1000 dəfə də olar. Səcdədə 1 saat səcdədə qalırsansa, 1 saat Subhan Rabbiyəl Alə deyə bilirsən. Ona görə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni gecə namazında uzun qılardı. Bəqərə, Nisə, Əl İmran oxuyur və o qədər rükuda dayanar və o qədər rükuda nə deyir? Subhan Rabbiyəl Azim davamlı olaraq. Bir saat ülkədə dayanırsa, bir saat Subhan Rabbiyəl Azim deyilir. Və yaxud da qalxandan sonra Rabbana ləkəl həmd. Həmdən kəthirən tayyibən mübarəkə fil minə səmavati və minəl ardı və minə beynəhu və mil əməşidə min şeyin bəd əhlə thənə və məcdə haqqı məqalələr və kulləkə abd. Allahümə lə mən limə atit və lə muqtiyə limə mənaht və lə yənfadə əlcəd min kəlcəd. Yəni bu da var və bundan sonra əgər yenə dayanarsa uzun uzadı li Rabbiyəl həmd deyə bilir. Davamlı şəkildə li rabbiyəl həmd, li rabbiyəl həmd, li rabbiyəl həmd, li rabbiyəl həmd, li rabbiyəl həmd. Yəni 100 dəfə, 200 dəfə bunu deyə bilər. Və həmçinin səcdədə də, səcdədə Subhan Rabbiyəl Alə. Sual verilir ki, təşəhhüddə başdan axıra qədər şəhadət barmağına baxmaq lazımdır. Bəli. İbn Məsuddan gələn rivayətdə, yəni namazda insan səcdə yerinə baxır, namazda digər yerlərində, yalnız təşəhhüddə isə barmağa baxılır. Təşəhhüddə şəhadət barmağına baxılır. Namazların rükunlarını bilmeyerekten tərk edən namaz batıl olur. Bəs niyə insan bilmədən böyük şirk isə ona müşrik deyilmir? Maraqlı sualdır. Bilməyərəkdən batıl olmur. Bilməyərəkdən batıl olmur. Kim deyir ki, bilməyərəkdən insan rükünü tərk edərsə batıl olur? Elə bir şey yoxdur. Bilərəkdən tərk edə, qəsdən tərk edərsə olur. O ki qaldı, yəni şirk məsələsində də alimlər Səidi Rahimullah icma gətirir ki, yəni üzürdür, həqiqətən bilmirsə. Yəni ola bilər insana Allah qatında bəhanəsi olmasa, amma bilmədiyi üçün ona hökm verilməsinə mani. Çünki buna həm Quran dəlalət edir, sünnə dəlalət edir, sahabələrin icması dəlalət edir, yəni sahabələrin mövqeyi dəlalət edir. Xavariclər, mu'təzillər, artıq onlar Quranda olan ayələri inkar edir, rədd edirdilər şəfaət ayələrini. Deməli, Quran ayələrini rədd etmək küfürdür. Yəni, amma sahabilər yəni bununla yanaşı xavariciləri, onları, mu'təziləni, deyək ki, kafir adlandırmadılar. Təvilləri olduğu üçün. Və eyni ilə də
Yəni o böyük küfürdürsə, indiki də böyük küfür edərsə kimsə, yəni birbaşa hökm verilmir. Yəni ümumiyyətlə insan yəni məsələlərə diqqətli olmalıdır. Yəni kim bu məsələlərə girsə, sonra özünü məhv edir. Hətta İbn Teymiyyə rəhiməhullah böyük-böyük alimlərin alimləri belə üzürlü sayılır. Hətta onlara cəhmilərə belə deyir ki, onların qaziləri ilə, alimləri ilə danışarkən deyir ki, sizin dediyin sözü mən desəm, mən kafir olaram deyir. Amma siz deyir, mənə görə cahilsiniz. Bunu et sıradan insanlara yox, onların alimlərinə deyir. Sual verir ki, çox insanlar namazı qılır, amma namazdakı sözlərin mənasını bilmir. Buna münasibətinizi bildirərdiniz. Və namazın namaz olması üçün gərək insan əsasən oxunan surələr, Fatihədir və Fatihədən sonra ola bilər ki, başqa surələr, yəni oxunur, ola bilər bilmədiyi, imam bilmədiyi surələr, amma özü oxuyursa, əgər qısa surələr heç olmasa gərək mənasını öyrənsin. Tab onları bilməsə, Fatihənin mənasını öyrənməli, təşəhhüdün mənasını öyrənməli və digər zikirlərin mənasını öyrənməlidir ki, namazı namaz olması üçün, namazın yəni o təsirini, faydasını götürməsi üçün. Yəni çünki insan mənasını bilməsə, dili ilə oxuyacaq, amma qəlb isə başqa yerdə dolaşacaqdır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurur ki, insana namazından yalnız əql etdiyi, yəni dərk etdiyi hissəsi çatır. Ola bilər namazından 5-də 1-i, 6-da 1-i, 7-də 1-i, 8-də 1-i, eləsinə yarısı, eləsinə də yəni heç çatmır. Yəni namazı namazda olmadığı üçün. Dili ilə deyir, amma qəlb isə başqa yerdə olduğu üçün və qəlbin də orada olması üçün gərək insan oxuduğu sözlərin mənasını bilsin. Sual verir ki, mən 16 günlük Türkiyədəyəm, namaz necə qıldım səfərdə olduğu kimi yoxsa yerli kimi. Əgər 16 gündən qayıdırsansə səfər qıla bilərsən. Namaz qılan üçün əzan iqamənin hökmü kişi üçün. Yəni alimlər buyurur ki, iki nəfərsə, cəmaatsə vacibdir. Həm əzan, həmçində iqamə. Əgər təkdirsə, tək üçün isə ixtilaf var. Yəni əsasən deyilə müstəhəbdir tək adamın əzan verməsi. Hətta Şeyx Alban Rahimullah hədisin bəzi, o çoban hədisin bəzi rivayətlərini gətirir ki, orada əmr olduğu üçün deyir ki, o da vacib, tək adam üçün də vacibdir. Lap deyək ki, müstəhəbdir, amma insan fəzilətini biləndən sonra gərək onu tərk etməsə, hətta tək olsa belə, tək olsa belə. Çünki hədisdə gəlir ki, yəni tək insan çöldə namaz qılır və əzan verir, namaz qılarsa, yəni onun arxasında, yəni gözün görmədiyi qədər mələklər, onun arxasını namaz qılar. Amma tək iqamə ilə namaz qılarsa, yalnız iki mələyi namaz qılar. Deməli, insan bir dənə əzan verməməklə bu fəzilətləri yəni itirmiş olur. Sual verir ki, qadın hər ay olunan xəstəlik vaxtı, qəza olan namazlarının sağlandan sonra qılırmı? Yəni, qadın heyz vaxtı namaz qılmır, oruc da tutmur. Orucların qəzasını edir, orucların qəzasını edir, amma namazın qəzasını etmir. Hətta o vaxtı biri Aişə radiyallahu anhəyə yəni, sual verir ki, nə üçün namazlar qəza olunmur? Və onda Aişə radiyallahu anhə deyir ki, əhəruriyyətun ənti desən deyir, hərurisən, yəni xavaricsən. Yəni xavaricilər bunu vacib edirlər. Yəni heyz vaxtı qılmayan namazların qəzasını. Demək heyz vaxtı namaz da haramdır və oruc da haramdır. Amma oruclar tutulur sonra qəzası, amma namazlar isə qılınmır. İmam namazdan çıxsa arxasındakılar nə etsin? Və onlardan biri önə keçərək namazı davam etdirir. Yuxudan ayılanda deyilən şükür duasını həm sübhə duranda, həm də sübhdən sonra yatdıqdan sonra demək lazımdır. Əsasən bu gecə yuxusuna aiddir. Yəni gecə yatdıqdan sonra
deyil. Amma bəziləri gətirir ki, yəni insan gündüz də yatdıqdan sonra deyə bilər. Niyyət edib tuta bilmədiyimiz nafilə namazın qəzasını tutmaq olar. Yəni niyyət edirsən, yatıb qalırsan. Deməli, hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və sələm hər hansı bir səbəbdən, xəstəlik və ya yorğunluqdan gecə namazını qıla bilmədisə, zöhrə qədər 12 rəkat qılardı. Gecə namazını 12 rəkat qılardı. Yəni, Peyğəmbər sallallahu aleyhi və sələm həmişə gecə namazı 11 rəkat qılıb və qıla bilmədiyi zaman onu 12 rəkat zöhrə qədər qılardı. Yəni, buradan da fayda olaraq çıxır ki, insan adətən neçə qılırsa, onu cütləşdirir. Əgər 3 qılırsa, onu 4 qılır. 5 qılandırsa, 6 qılır. 7 qılan, 8 qılır. Və sonra davam edir ki, burada oruc nəzərdə tuturam. Yəni, əgər yenə insan nafilə oruca niyyət edib, yəni tutmayıbsa, bir problem yoxdur. Yəni, ona yenidən tutmasına... Yəni, tuta bilər, yenə ixtiyar sahibidir. Peyğəmbərimiz s.ə.v. bilir, hətta insan tutmuş olsa belə, buyurur ki, Əl-mutadavvi'u əmiru nəfsihi. Yəni, nafilə oruç tutan özünün əmiridir. Yəni, özünün ağasıdır, ixtiyar sahibidir. İstəsə, davam etdirər, istəsə, tutmaz. Deməli, yəni, nafilə oruç belədir ki, yəni, onu saxlamaqda və yaxud davam etdirilməkdə ixtiyar sahibidir. Başqa bir hədisdə gəlir. Peyğəmbər s.ə.v. yəni, bir neçə sahabə ilə başqa bir sahabənin evinə gedirlər və o da onlar üçün yemək təqdim edir və onlar yemək yerkən sahabələrdən, yəni Peyğəmbər s.ə.v. birlikdə gedənlərdən biri deyir ki, mən orucam. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni qardaşınız sizin üçün əziyyət çəkib, yəni yer, amma əvəzinə bir gün tutarsan. Deməli, buradan da fayda olaraq çıxır ki, insan əgər nafilə orucu pozarsa, yaxşıdır ki, əvəzinə bir gün tutmasın. Yəni, vacib deyil, yəni yaxşıdır. Sual verilir ki, məsələn, mən yemək yeyirəm, bismillah deyirəm və sonra mətbəxə gedirəm su içməyə, o suyu içəndə də bismillah deyilir, bəli, sən yenə de, burada problemli bir şey yoxdur. Nə qədər bismillah desəm, o qədər bərəkətli olacaq. İşə namazından sonra bitir namazı qılınsa və sonra gecə namazına durarkən 2 rükət namaz qılsam, ardınca 1 rükətli vitri qılmalıyam mı? Xeyr. Əgər vitri qılmırsansa, deməli, vitir qılınıb, gecə oyandığın zaman, yəni cüt qıla bilərsən. İstəsən, 2-2 qıla bilərsən. Amma artıq bəzilər gətirir ki, qıla bilərsən. Necə? Yenə bir dənə vitir qılırsan, onu cütləşdirirsən. Sonra yenə cüt rəkatlar qılırsan, 2-2 qılırsan və sonda da yenə bir vitir qılırsan. Və burada artıq belə baxanda bir gecədə 3 vitir olur. Bir hədisdə də gəlir ki, lə vitrani fiilə ilə bir gecədə 2 vitir yoxdur. Bir gecədə 2 vitir yoxdur. Və ona görə daha yaxın olan, doğrusunu Allah bilir, əgər vitir qılınıbsa, oyandığın zaman 2 qılmağın kifayət edər. Mən yolda ikən namaz vaxtı girdi, mən də namazımı qıldım. Məsafə uzaq olduğu üçün səfər namazı qıldım. Birdən bərk külək əsdi, səcdədə ikən hicabımı açdı. Bilmək istəyirəm ki, namazım səhihdirmi? Əgər dərhal örtdünsə, səhihdir. Dərhal əgər, məsələn, insanın yəni ayıb yerlərindən biri açılarsa, hansı ki namazda və dərhal örtərsə, bir problem yoxdur. Əgər yox, örtməzsə namaz yenidən qılınır.
Qoynunda cənabət və heyz quslu olmayan yaşlı qadın namaza başlamaq istəyir. Yenə də qusul alaraq mı başlamalıdır? Yəni heç almayıbsa, birinci başlayırsa yaxşı olar ki, birinci qusul alsın. Sual verir ki, mən mebel fabrikində işləyirəm və hərdən elə sifarişlər olur. Bank üçün bar mebeli və başqa haram yerlərdə olan mebel. Mən bu mebeli yığsam mənə günah olur mu? Allah Teala Maidə surəsində buyurur ki, وَلَا تَعَوَنُوا عَلَى الْإِثْمِ وَالْعُدْوَانِ Günah olan, düşmənçilik olan işlərdə yardımlaşmayın. Yaxşı işlərdə, təqvalı işlərdə, xeyirli işlərdə yardımlaşın. Günah olan işlərdə yardımlaşmayın. Ona görə belə bir şeylərdə insanın vasitəçi olması düzgün deyildir. Sual verilir ki, siqaret belasına düşər olmuşam, bir müddət tərgidirəm, sonra çəkirəm, nəfsim siqareti magnet kimi çəkir, özünə Allah məni islah etsin, nəsiyyət edərdiniz. Yəni, inşallah bu barədə danışılar, geniş danışılar və ümumiyyətlə, qısaca olaraq, yəni insanın Allah üçün bir şeyi tərk etməyə addım atması o işin asanlaşmasına səbəb olur. Ola bilər başlanğıcda müəyyən qədər çətinlik olsun və bu da imtihan üçün olur. Yəni, o insan o tövbəsində sadiqdir, yoxsa yalancıdır. Yoxlanır, ondan sonra asanlaşır. Yəni, bir iş Allah üçün olmayanda çətin olur. Əgər insan bir şeyi, nəyəsə görə, ictimai qınağa görə insanlar qınayır deyə və yaxud da ziyan olduğu üçün tərk edəndə o alınmır. Amma Allah üçün, yəni Allah Teala onu xoşlamadığı üçün, haram etdiyi üçün insan tərk edərsə, onda asanlaşır. Allah üçün olan iş asanlaşır. Sadəcə başlanğıcda müəyyən imtihanlar ola bilər. Öləndən sonra adama savab olaraq nələr çatır? Hədisdə keçir ki, İdəmətə İbn-i Ədəmə inqata amələ illə min thələs. İnsan oğlu öldükdən sonra üç şeydən başqa bütün əməllər kəsilir. İlmun yuntəfəu bih, faydalı ilim, sadaqatun cəriyə, axan sədəqə, əvvələdun salihun yəd'u ləh və yaxud dua edən salih evladın duası. Deməli, axan sədəqə insan həyatda ikən davamlı sədəqə qoyubsa, məscid dikib, bulaq, körpü, yol salıb, bunları Allah üçün edibsə, ağac əkib, bunlar nə qədər insanlar faydalanırsa, onlar quruyana qədər, xarab oluna qədər, dağılana qədər qəbirdə ikən ona savablar axaraq gəlir. Amma şərt odur ki, Allah üçün edibsə, reklam üçün yox, görsünlər, işlisinlər, tərifləsinlər deyə yox. Və həmçinin faydalı elm, yəni tələbələr öyrədib və yaxud kitab yazıb, onu yazdığından insanlar faydalanırsa, onun savabı çatır və bir də salih evladın duası çatır. Yasin və Fatihə surəsini ölüyə oxumaq olarmı? Xeyr. Yəni, bunlar ölüyə oxumur. Ölüyə dua edə bilərsən. Dua edə bilərsən ki, onların əzabını yüngülləşdir, onları bağışla. Yəni, belə dualardan etmək olar. Amma Yasin və Fatihə surənin oxunmasına heç bir dəlil, sübut, əsas yoxdur. Sual verir ki, dəstəmaz alanda çətinlik çəkirəm, xəstələnirəm. Nə edə bilərəm? Allah Teala buyurur ki, fəttəqullah məstətadım, gücünüz çatdığı qədər Allahdan qorxun. Yəni, bu məsələdə insanla Rəbbi arasında olan bir şeydir. Yəni, əgər həqiqətən gücü çatırsa, onu yerinə yetirməlidir. Gücü çatmadığı zaman, görürsən, şəriətdə əvəz edicilər var, təyəmmüm var. İnsan təyəmmüm edə bilər, həqiqətən su ilə dəstəmaz aldığı zaman. İndi, bilməm, xəstəlik nədir? İsti havadır, əgər... Yəni, hər bir halda problem yaranırsa, insan özü də bilir ki, bunun səbəbi ilə xəstələnərsə və yaxud xəstəliyi artarsa, Allahdan təyəmmümü icazə vermişdir. Amma yəni, bəhanə gətirməməlidir. İnsan özü daha yaxşı bilir ki, həqiqətən bunun ona təsiri var, yoxsa yox. Bununla kifayətlərini Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sahbihi və səlləm.